Hörmətli tamaşaçılar, bir daha sabahınız xeyir olsun. Bayram efirimiz gözəl öz axarı ilə davam edir və biz indiki sizə təqdim edəcəyimiz mövzu müzakirəmizi indi çatdırmaq istəyirik. Söhbət bizim incə sənətimizdə Novruz, bahar, yaz atmosferinin necə əks olunmasından gedəcək. Respublikanın xalq artisti İlham Namik Kamal, sabahınız xeyir, xoş gəlmisiniz. Bayramınız mübarək olsun və xalq rəssamı Ağali İbrahimov. Sabahınız xeyir Ağali müəllim, xoş gəlmisiniz. Bayramınız mübarək. İlk öncə istərdik sizin bayram təbriklərinizi eşidək xalqımıza. Böyük məmnuniyyətlə bilirsiniz ki, bu çox gözəl Novruz, yəni yeni gündür. Necə deyirlər, ilahədən həmişə yeni günlər olsun, işıqlı günlər olsun, yaraşıqlı günlər olsun, ruzulu günlər olsun. Əli. Biz sənət adamları da əlbəttə ki, özümüzdən asılı olmayla bu Novruzda da, elə Novruzdan əvvəldə də həmişə öz sənət, yaradıcıl işlərimizlə məşğul olmuşuq. Amma sürprizlərimiz də olacaq inşallah. İndi bu ağalim əlimdə qoy, nə tər deyərlər, təbrikini eləsən, sonra sürprizləri deyək. Mən də əlbəttə hamımızı təbrik edirəm. İlk növbədə can sağlığı arzulayıram və inandırım sizi ki, hər il, 20 ildən çoxdur ki, biz bayram günləri rəsimlər bağışlayır. Məsələn, sabahdan bizdə sənət dəftəsidir. Yəni, ilk növbədə biz yaşlılar, qocalar önə gedirik. Sonra bizim 50 il uşaqların işlərindən ibarət satış sərgisi edirik və demək olar ki, rəssamlarımız hamısı o işləri alırlar. Sonra Əzim Əzimzadədində, deməli, İçəyər şəhərdə bir bağ var, orada balaca məktəblilərin bir sərgisini açırıq, onlara hədiyələr veririk və sonunda ən bacı, əlbəttə bizim Novruz elə bir şeydir ki, bilirsiniz, təbiət üzü oyanır və paltarlarını dəyişir. Və istər-istəməz rəssamların da həyatında dəyişilir, palitralarında rəngi dəyişir. Çünki elə maqam olur ki, ümumiyyətlə, rəssam deyərək təbiətə getirir. Sezan dahi rəssam deyirdi ki, əgər o rəssam təbiətə gəlmirsə, o rəssam deyil. Necə, ağəli mənim, çox gözəldir. İndi teatr sahəsi də o cürdə axı. Bizdə bayramda əksinə tamaşalar olur, səhər axşam tamaşalar olur bayram günlərində. Biz işləyirik, yəmiş. Aksiyonlar işləyir, müsələ adamlar işləyir. Teatr var işləyir və mən sizə bir şad xəbər dedim ki, bilirsiniz ki, bu Noruz Qabağı, bizim möhtərəm prezident musiqili teatra, akademik adı, necə deyərlər, statusun verdi. Bu münasibətlə də təbrik edirik. Sənət adamlarını, əlbəttə kollektivimizi də mən təbrik edirəm. Bundan bərabər Musturan teatrında kollektivini təbrik edirəm. Bilirsiniz, nə qədər insanları rəhbərli, möhtərəm prezident sevindirdi. Yəni, bu elə bir ki, bayram hədiyyəsi oldu. Çünki yaradıcı insan elədir ki, səhər axşam öz işi ilə məşğuldu. Bax, elə bugünkü kimi elə ilaxır çərşənbədə də gedəcək, tamaşasını oynayacaq, axşam necə deyərlər, yüksək səviyyədə. Amma kənardan dövlətin qayğısı olanda sənət adamı bir az da qürrələnir, yəni işləməkdə o ləzzətdən alır özü üçün. Həvəs verir, stimulu verir. Biz bu mövzunu davam etdirəcəyik, Novruzla bağlı olan mövzumuzu. İndi sizə təklif edirəm, gözəl bir mahnıya qulaq asaq bu səhər tamaşaçılarımız üçün şən əhval-ruhiyyə bəxş edir. Çəkən, atir və köynək, sarı çəkən, gəlin xaralı sağa.
Bu səhər bayram efirimiz devam edir. Bizim stüdyamızın iki gözəl qonağı var. İlham Namik Kemal Respublikamızın xalq artisti və xalq rəssamı Ağali İbrahimov. İlham müəllim, mən sizə belə bir sual vermək istəyirəm. Bizim Novruz adətlərimizlə bağlı, bizim filmlərimizə, teatr tamaşalarımıza baxsaq, bizim karifeylərimiz bunu canlandırıblar. Tamaşalarımızda da yəqin ki, bu motivlərə biz rast gəlmişik, elə mi? Əlbəttə, əlbəttə rast gəlmişik. Elə niyə elə, elə siz görsünüz, qaynana filmlər axırda elə Novruz şənliyi ilə qutarında, demək olar ki, orada da elə sifrədə şəkərlə, bəli-bəli, yəni ki, meyribançılıqla, şənliyi ilə, yəni ki, filmlərdə, tamaşalarda mənə belə ki... Açıq-açıqına olmur. Mən də Erdem Bay filmlərə baxıram, gör, bizim necə müdür rejissorlarımız var, elə məqamları çəkirlər. Böyük siyasət vardı. Elə bizim rəssamlıqda da elədir. 83-cü ilə mümkün deyildi Novruz bayramı əsər işləsi. Mən yadımı gəlir, əsər işləmirəm. Novruz qoymadım, adını qoydum bayram axşamı. Onda da götürmədilər. Amma çox maraqlı bir şeydir. Məsələn, Lənkəranda Novruz günü qızıl balığın ağzına qızıl üzüyü qoyulur. İndi ilan mənim deyir o filmlərdə. Ona qəhrəmanlıq əlidir. Elə məqamlar göstərir. İndi biz özümüz məhtəqi, necə sovet məkanında siz deyən kimi o məqamları göstərə bilir. Ağəli Məlmələ, siz dediyiniz kimi zaman-zaman rəssamlarımız Novruz mövzusuna müraciət edirlər. Bəli, bəli. Hazırda gənc rəssamların bu mövzuya marağı nə qədərdir? Mən isə bir söz demək istəyirəm. Ümumiyyətlə, dördən sərəncamı var. Bizim açmayan tarixi, bizim böyük şəxsiyyətlərin, bizim ənənələrimiz, köküllərimizdən ibarət müsabiqə sərgiləri olur və bu sərgilər biz Mədəniyyət Nazirliyində işləyirik. Son illər təsəvvür edin ki, əgər bir mövzulu sərgi varsa, istər-istəməz bizim gənclər, təkcə gənclər yox, məktəblilər. İnternet vasitəsilə ailədə bütün öz tarixini öyrənir. Çünki hər bir insan, hər bir uşaq özünün keçmişini bilmir. Çünki bizim karifey rəssamlarımız bu mövzuya müraciət ediblər. Əzim Əzimzadənin Kitonqanusundan almaqla bağlı biri var. Kösa bildiyim qədər Ələhtar rəsi var. Çox çox gözəl məlumatlı var. Səttar Bəhmuzadənin də bir neçə bu baxanlar. Elə bizim dostumuz, qardaşımız Arif Seynovun da gözəl Novruz haqqında xalq rəssamı çox gözəl tapmalı. İlham Ərim, şəxsən sizə bu Novruz adətlərindən hansı daha yaxın? Bilir ki, bir çox adətlərimiz var. Tonqalın üzərindən atlanmaq, nə bilim, papaq atmaq, uşaqlıq qulaq falı, qulaq falı, qulaq falı deyir. O gəlinlər zətdə qulaq falı, görəsən mənim haqqımda nə deyirlər. Sonra bir dənə başlayır, üzü izad atırlar suyun içinə, çıxardırlar. Nə çıxsa deyir, mənə çox bu. Mənim folklorda ümumiyyətlə Azərbaycan o qədər zəngindir ki, bu zənginlik bugünə kimi çıxıb. Xan-xan oyunu, məsələn, bir nəfəri xan seçirlər, sonra nə istəyirsə. Hətta mən xan-xan oyunu əsasında burada elə o vaxt teatrdan tamaşa apardım Sankt-Peterburqa. Orada deməli böyük bir oktyabr kinozalı var, 2000 nəfərdir. Həm deməli tamaşa oldu Xan-xan, həm də bizim gözəl müğənnilərimiz. Həm deməli Xan-xan dedi filan nə istəyirsən? Oyun gedirdi. Sonra mahnı gedirdi. Oyun gedirdi. Bax belə bir maraqlı. Tamaşaçılar üçün də bu yəqin ki maraqlı. Bəli, 2 gün təsəvvür eləyin ki, Sankt-Peterburqda bir bayram oldu. Bayram oldu ki, mən Novruz adətənələ mənsədib Sankt-Peterburq üçün nə qədər Azərbaycanlılar var. Yadıma gəlir ki, bir səhərə kimi paxlavaya, şəkərbura kömək elədi. Yəni, naxtaş məsələsindən naxtaş deyirdəkilərə kömək elədi. Ağəli müəllim naxşı başdı, o naxşdan olmuş. O elə rəssam o heç o sonra yemək istədi, ben o boyu mənə baxıram. İnanam, şənlidir. Çünki birisi necə idi, bizi bax. Deməli, bir qonşu yanı gedirdi, bizə həyat ödü. Bir qonşu yanı gedirdi, pişirərdilər, sonra sabahsı gündüzdür. Və elə qadınlar var idi, elə nə xoş vurdu. Əlbəttə mən də çalışırdım, nə oxşayam. Yəni, mümkün deyil. Yəni, çox peşəkar, çox gözəl. Doğru adam yemək istəmir. Yəni, qrup bahalında. Bütün bu yıxışı qrupa bir 10 nəfər getdi bu evə. Ona yəni bu tərəfə. İlham mənimlə gözəl artistidir. İş prosesi gedir. Biz isə keçək gözəl bir musiqiyə. Bu musiqiyə və musiqidən sonra söhbətlərimizi davam etdirəcək. Thank you.
Bu səhər bayram efirimizi davam etdiririk. Ağa Əlimərim, hansı nobuz adətləri daha çox müraciət edirsiniz? Amma yaxındır, doğmadır. Ən çox xoşuma gələn övdə ki pişirəndə o iyi var, ufaqlar var. Sonra, bilirsiniz, o vaxtı biz uşaqlar idi, qapının dördü bizə konfet verir. Məsələn, biz necə idi münasibət? Əlməndə çox idisə, o birisində azdır. Biz bölüşürdük. Mən istəyərdim, bizim gənclərdir, bizim bağlarımız da elə bölüşürlər. Yəni, istəməzdik ki, hamısı məndə olsun. Çalışırdı ki, onlara da verir. Ümumiyyətlə, əlbəttə, Novruz xalqımızı çox böyük bir hadisədir. Çünki öz ən milli dəyərlərimizi orada siz danışdınız. Özünə saxlayır, bu vacib məsələdir. Və ümumiyyətlə, xalqın gərək taliyyə olsun, xalqın gərək tarixi olsun. Ki, o tarixi olsa, başqa dövlətlər də və əlbəttə bizə münasibətlə başqa bir olurlar. İnsanlar arasında Novruz bayramı böyük ünsiyyət yaradır. Sədaqət. Bəzi bölgələrimizdə hətta bugünə qədər də, misal üçün gəncəni mən deyə bilərəm ki, mən özüm şahidi oluram ki, paxlava pişirəndə qonşular, qohumlar yığışır, mecmuələrlə paxlavalar pişirirlər. Yəni, bu mehribançılıq hələ də qalıbdır. Gəncədən paxlava gözləyir o zaman. Elə Şamaxıdan da göndərək, Bakıdan da göndərək. Gözəl, gözəl. Siz danışırsınız, indi gənclər də bizə baxır. Bu sadaladığımız məqamlar, bu fal, bu axısma, papaq atma, bunlar öz yerində. O sizin uşaqlığınızda Novruz oyunları ki var, bir qədər istərdim onlardan da danışasınız. Biz bilək ki, bunlar nələr var. Şarlı deyəndə indi bizim nə yaşımız var? Həsə sizi qoca atmaq istəmədi. İlham mən demək istəyir ki, ruh qocalmır. İndi halinə subutlar. Çox sağ. Yəni ki, mən istəyirdim, mən deyək. Bax idi, Şamaxıda idi, bizdə idi, gedib gəlib. Valla, indi biz düzdür, burada şəhər yerində papaq atmaq biraz azalıb elə bilir. Amma kənd yerində nə gözəldir. Papaqlar sırayındır. 20 dənə, 10 dənə, əvvəldən gedəndə bilirik ki, bu papaqlar olacaq. İlham əmin, papaqların heç biri boş qaytarılmırdı. Mümkün, qaytarmırıq, biz qaytarmırıq. Yəni ki, hazır, o strateji məhsullarımızı buradan aparırıq, strateji məhsullarımızı. O papağın içində nə tərdiyərlər, hamı da razı qalar, ləzzətlə gedirlər. Yox, bizim həyətdə atılır. İnanın ki, böyük prosesdir, kənd yerində daxil edəcəkdir. Burada azdır, o qədər şəhərdə mən utanırlar, nəsə, nəsə, amma o da gözəl. Niyə? Əgər kimsə gəlir, uşaqlar üçün ləzzətdir, əhəli mənim çox gözəldir. Deyir, birinə deyir, iki nə tutar ki, konfet onu da birini ona verir, birini deyir. Mənə məsbət edir. Biz torbaya məhsul atanda, biz onu elə bərabər atırıq ki, elə hamıya necə deyirlər, şamil olsun şahsız. Müasir zamanda. Mən çox sevirdim odun üstünə hoppanmağa, ancaq sonra Hindistan vedaları, yoganın məşğul olanda gördüyü, ona bilirsiniz, odun üstünə otlananda, pis enerji ki var, o yanır insanda. Yəni, insan təmizlər. Negativi. Hörmətli sənətkarlarımıza biz can sağlığı arz edirik. Çox sağ olun. Və sizi bir daha ürəkdən bu bayram münasibətlə təbrik edirik. Çox şadıq ki, varsınız, yaşayırsınız, yaradırsınız və Novruzdan sonra yeni enerji ilə yeni yaradıcılıq yollarında sizə bol-bol uğurlar olsun. Bayramınız mübarək olsun. Çox sağ olun. Biz də öz adımızdan sizə can sağlığı arz edirik. Yeni-yeni layihələr arz edirik. Çünki bu ev bizim doğma evimizdir. Bu izim deyirlər hərdən ki, ana televiziyə. Bu həm ana televiziyədir, həm də ata televiziyədir. Həm də çox gözəlsiniz, çox gözəl yaraşırsınız. Minnətdarım, çox sağ olun. Allah sizə can sağ olun. Çox sağ olun. Hörmətli tamaşaçılar. Çox sağ olun. Biz bu bayram efirimizi davam etdiririk. Bizimlə qalın. Bir daha sabahınız xeyir. Sabahınız xeyir. Qonşu oldu bu dünyada, ayrı-ayrı doğuldu bu dünyada, axır gəlib bir oldu bu dünyada. Ey həyat, sənə verirəsən, sənə kimi, baxdın mənə, sən gün kimi, baxdın mənə, gözəlim, qarası laf. Çirirlər keçir, axın olur. Yarla gəlir, doğma olur, yaxın olur. Məhəbbətlə ötən ömür nağıl olur. Ey həyat, sənə gəlir, əsən. Ey həyat, sənə gəlir.
kapıyı.